Salam, əziz izləyicilər, dostlar. Deməli, YouTube kanalındayıq. Bu gün sizə Elçin Quliyevin, Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyevin Sərhəd Xidmətinin hospitalında açdığı bazar haqqında danışacağıq. Daha doğrusu, Elçin Quliyev dövlət vəsaiti hesabında dövlətə aid olan hospitalın nəzdində, hospitalın içində özünün şəxsi Rozi Bəbək adlı klinikasını açıb, hospitalını açıb. Və bu hospitalda olan bütün avadanlıqlar, hər bir şey, bina, nə bilim orada xəstələrə lazım olan avadanlıqlar, çay paylar, hər bir şey dövlətə məxsusdur. Elektrik enerjisi dövlət hesabındadır, istilik dövlət hesabındadır. Yəni hər bir şey dövlət hesabındadır. Amma əldə olunan milyonlarla gəlir Elçin Quliyevin şəxsi cibinə axır. Bu klinikaya Yeganə Əliyeva adlı bir xanımı rəhbər təyin ediblər. Həmin xanım eyni zamanda klinikanın doğum şöbəsinin rəisidir. Doğum şöbəsinin rəisidir, yəni hərbiçidir, dövlət qulluğundadır, eyni zamanda da özəl klinikanı işlədir. Və bu klinika Xəzər televiziyasına, müxtəlif televiziyalarda reklamlar qoyur, reklamlar yerləşdirir. Və aylar öncə Yeganə Rozi Bəbək klinikası barədə Abzas Media edib geniş bir araşdırma gedib. Araşdırma gedib, məlum olub ki, həmin klinikanın lisenziyası yoxdur, yəni Səhiyyə Nazirliyi buna heç bir lisenziya verməyib. Məlum olur ki, bunlar vergi ödəmirlər. Məlum olur ki, orada araşdırmada məlum olub ki, orada işləyən işçilərin böyük əksəriyyəti sərhəd xidmətinin hərbi hospitalının əməkdaşlarıdır. Və indi sizə mən burada videolar qoyacağam, videolar yerləşdirəcəm. Bu çıxışımdan sonra görəcəksiniz ki, bu klinikada bu Elçin Quliyevin yaratmış olduğu klinikada nələr baş verir. Açıq, aydın, açıq şəkildə Instagramda, müxtəlif sosial şəbəkələrdə bu klinikanın reklamı gedir. Açıq şəkildə orada göstərilir ki, bax indi bu videoya diqqətlə baxın, indi yerləşdirdim. Bax bu videoya diqqətlə baxın. Orada açıq şəkildə deyirlər ki, klinika hospitalın nəzdində yerləşir. Diqqətlə baxın. Klinikamız Turan Bankla tam üzbəüz. Baxın, orada Turan Bank var. Turan Bankla tam üzbəüzdür. Ünvanımızı bir də çəkirəm. Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin hərbi hospitalı. Yerləşir Gənclikdə. Turan Bankla, baxın Turan Bankdır. Turan Bankla tam üzbəüz, yolun o tərəf Turan Bankdır, bu tərəfi klinikamızdır. Deməli dostlar, indi nə baş verir? Klinika yerləşib hospitalın nəzdində, hospital xidmət göstərməlidir hərbiçilərə, amma indi Elçin Quliyevin şəxsi gəlirləri naminə, şəxsi pulu naminə hərbiçiləri hospitalın yeni tikilmiş əsas korpusuna buraxmır. Ki orada nə bilim ora müayinəyə gələn xanımları hərbiçilər görməsin, əskərlər görməsin və burada və yaxud da ki, burada baş verən alverdən heç kəsin xəbəri olmasın. İndi sizə mən şeyi göstərəcəm. Orada hospitalda içində xəstələr üçün yaratmış olduğu şəraiti, amma bu onun hesabına başa gəlir ki, hərbiçilər hospitalın həyətinə buraxılmır, orada yatan xəstələr əsas binaya buraxılmır və binanın əsas hissəsi Elçin Quliyevin şəxsi gəliri üçün, pul qazanmaq üçün istifadə olunur. Və bir daha xatırladıram ki, bax bu gördüyünüz hospital lisenziyası yoxdur. Təhlükəlidir orada müalicə almaq, çünki sabah başınıza bir şey gəlsə, nə Səhiyyə Nazirliyi, nə təbib sizə yardım etməyəcəkdir. Ora vergidən yayınır, vergi vermirlər. Bizim dostlarımızı həbs edirlər ki, vergidən yayınıbsınız, jurnalistləri, hökumətin bu korrupsiyasını tənqid edənləri, amma şəhərin düz ortasında dövlət müəssisəsində yerləşən özəl klinika heç bir pul vermədən pul qazanır. Və diqqətlə baxın, indi mən sizə o klinikanın içini göstərəcəm. Özləri yayıblar, özləri yaydıqları videolardır. Salam, güzel kızlar. Gördüğünüz kimi palatamızda pasiyentimiz hal-hazırda doğumdadır. Doğumdan sonra bu palatada körpəsi ilə birlikdə 2 gün bizim qonağımız olacaq. İstəsəz buyurun, siz də müraciət edə bilərsiniz. Gördüyünüz kimi tək nəfərlik palatamızdır, geniş, rahat. Deməli, dostlar, bu gördüyünüz kimi bu Dövlət Sərhəd Xidmətinin nəzdindədir. Bunlar çoxlu sayda bunlar videolar yayıblar, videolar paylaşıblar. Orada vətəndaşların, ora gələn xəstələrin üzü düşdüyünə görə mən bu videoların hamısını yaymıram, paylaşmıram. Çünki etik hesab eləmirəm. Çünki oradan istifadə edən xəstələrin, pasiyentlərin heç bir günahı yoxdur bu məsələdə. Və mən istəmirəm ki, adamların üzləri göstərilsin, amma bir sıra bir balaca fragmentləri göstərəcəm. Və dostlar, bu YouTube kanalıma abunə olmağı da yadınızdan çıxartmayın, unutmayın, abunə olun YouTube kanalına, bunu videonu yayın, paylaşın ki, hamının xəbəri olsun, hamı bilsin. Və burada məqsədimiz Azərbaycanda baş verən bu kimi qanunsuzluqları insanlara çatdırmaqdır. Çünki İlham Əliyev Azərbaycanda müstəqil medianı boğub, jurnalistləri pozub və biz xaricdə olan jurnalistlərin də borcu ondan ibarətdir ki, ölkədə baş verən naqislikləri biz öz izləyicilərimizə çatdıraq. YouTube kanalıma abunə olun, həm də paylaşın, başqalarına da tövsiyə edin.